Salam hörmətli izləyicilər. Balaxanı Fazendada 105 nömrəli marşrut xəttinin yolun 50 metrlik məsafəsində çox münasib qiymətə təmir evimiz çıxıb satışa. Ümumilikdə 3 otaqdan ibarətdir. Kombi sistem, kiçik bir həyət yanı sahə, belə bir mətbəx hissəmiz. Xudmani kiçik evdir, qiymət də çox münasibdir, olduqca qiymətinə uyğun. Hər kəs bilir ki, Fazendada da bu qiymətə ev yoxdur. Kommunallar qaydasında sənəd bələdiyyədir. Qiymət ekranda qeyd olunacaq. Dediyim kimi, Fazendada 105 nömrəli marşrut xəttinin tam yaxınlığındadır. İkinci spardan biraz qabağa düşür. Ərazini tanıyanlar üçün bildirirəm. Əlaqə nömrə profildə qeyd olunub, həmçinin WhatsApp-da aktivdir. Buyurun, əlaqə saxlayın. Və belə bir həyət yanı sahəmiz.